Bura Şirvan şəhərində olan bir may küçəsidir, KV yolu. Bu şəraitdə uşaqlar məktəbə gedə bilər, gedə bilməz. Xahiş edirik Şirvan şəhər icra hakimiyyətindən. Yəni bu yola bir əlac eləsin. Bələdiyyə zəng eləmişik, icra hakimiyyətində növbətçiyə zəng eləmişik. Demişik bu yol barəsində. Yəni heç bir qurum bu yolu boynuna götürmür, bir söz demir ki, bunu düzəldir ya düzəlməyək. Uşaqlar məktəbə gedə bilmir. Məktəbə də gedəndə ayaqları batır. Orada müəllimlər içəri buraxmır ki, səni bulaşdırırsınız. Xahiş edirəm, bununla əlaqədar bizə bir köməklə görsələsiniz.